biz sona dək məsələni diplomatik yolla həll etmək istəyirik. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Antalya şəhərində Ukrayna və Türkiyə Xarici İşlər Nazirliyi başçıları ilə keçirdiyi üçtərəfli görüşdən sonra mətbuat konferansında söyləyib. Lakin bizə deyildi ki, Ukrayna bizimdir. Necə istəsək, elə də edəcəyik. Biz dosyanı Ukraynanı istəyirik. Rus dilinin, Rus mədəniyyətinin qadağan olunmadığı Ukraynanı istəyirik. Qərb Ukraynadan onun daim Rusiyaya qarşı və bütün Rusluğa qarşı fəaliyyət göstərməsini istəyir deyə Xarici İşlər Nazirliyi başçısı vurğuluyub. Həmçinin Sergey Lavrov Ukrayna Xarici İşlər Naziri Dmytro Kuleba ilə Vladimir Zelenski və Vladimir Putinin mümkün görüşünü də müzakirə ediblər. Lakin prezidentlər arasında danışıqlar sadəcə danışıqlar xətrinə olmalı deyil. Putin təmaslardan qaçmır. Biz bu təmasların söz səviyyəsində qalmasını istəmirik. Əgər nəticə olmayacaqsa, niyə müzakirələr keçirilməlidir. Sergey Lavrov həmçinin Mariupoldakı doğum evinin Azov batalyonunun bazası kimi istifadə edildiyini və Rusiya Federasiyasının bir neçə gün əvvəl bu haqda BMT-yə məlumat təqdim etdiyini bildirib. Həmçinin əlavə edib ki, Rusiya Ukraynaya hücum etməyib və başqa ölkələrə hücum etməyi planlaşdırmır. Qeyd edək ki, Ukrayna, Rusiya və Türkiyə Xarici İşlər Nazirlərinin görüşündən sonra nazirlərin hər biri mətbuata ayrı-ayrılıqda açıqlama verib.